Reklam fasiləsi bitdi, futbol saatı davam edir. İlk hissədə komandalarımızın Avrokuboklardakı çıxışı, eləcə də böyük oyundan danışdıq, epizodları sizlərə şərh etməyə, təqdim etməyə çalışdıq və növbə çatdı digər oyunlara. Qarabağ Londondan birbaşa Gəncəyə gəldi. Tottenhamlə qarşılaşmanın ardından Ağdam klubu Kəpəzi meydanına çıxdı və stadionda təsəvvür edin, növbəti rekord qeydə alındı. 20 minə yaxın tamaşaçı qarşısında maç baş tutdu və bu oyunda 5 gol vuruldu. Gəncə şəhər stadionu 20 min tamaşaçı önündə son çempion meydan sahibi Kəpəzlə qarşılaşır. Junior vurdu, şeyh yerindədir. Cavid Tağıyev, Raydel Pupon qaçdı. Şəhriyar Əliyev mani olmaq istəyir kobudluq. 11 metrlik cərimə zərbəsi. Coşqun Diniyev vurdu, Qarabağ öndədir. Budaq Nəsirov, qarşısında İlqar Qurbanov var. Nəsirov Qurbanovdan sırılmağa çalışır. Nəsirov ötürdü, Bəxtiyar Soltanov bədavini qabaqladı, qol. Hesab bərabərləşir. Yerli azarkeşlərin böyük sevinci. Vüqar Mustafayevdən uzun ötürmə. Armenteros qapıya vurdu, ikinci qol. Kəpəzin sevinci cəmi bir dəqiqə çəkir. Junior qapı ağzına. Bəxtiyar vura bilmədi, Şəhriyar toxunur. Top qapıdan keçmir. Qarabağın qapısında böyük təhlükə. Armenteros ötürdü. Almeyda, Elvin Məmmədov sıyrılmağa çalışır. Şəhriyar Əliyev kobud oynuyor. Daha bir penalti. Elvin Məmmədovun zərbəsi üçüncü qol. Sonuncu saniyələr, Kəpəzin kün zərbəsi. Kərim Diniyev, Şəhriyar Rəhimov. Elvin Yunusadə uzaqlaşdırmağa çalışır. Tərlan Quliyev, Şəhriyar Rəhimovun zərbəsi qol. Kəpəz fərqi azaldır. Amma daha artıqına vaxt yetmir. Qarabağ qalib gəlir. Bəli, Qarabağ bu oyundan da qalib ayrıldı. Ceyhun, bu oyundan sonraki məqamlar da, danışılanlar, açıqlamalar həqiqətən xoş tərəfləri çox idi. Birincisi, azarkeş sayı həqiqətən çox olması, gəncənin futbola diqqət öz yerində olması, həmin arzuların əvvəlki həvəsinin diqqətli olması xoşdur. Şahin Diniyev məqamı var idi. Bir oğlu bu öz komandasında Kəpəzdə, digəri isə qarşı komandada oynayırdı. Həqiqətən səmimi açıqlamalar, xüsusən digər oğlunun qol vurması, komandanın məğlub olması və çox xoş məqamlar var idi. Bu oyundan bağlı məncə danışmazdan öncə, sənə söz verməmişdən öncə penalti yaşanan anı sizə təqdim eləmək istəyirəm. Çoxları, ya bu günə danışılırdı ki, hətta başlıqlar da var idi kütləvi informasiya vasitələrində. Oğul atanı cəzalandırdı və yaxud da, Şahin Diniyev də demişdi ki, oğluma zarafatsan deyib təbii ki, deyib ki, evə gəlmə bu günləri. Xoş məqamlar var idi. Həmin kadrı zəhmət olmasa bizə təqdim edin. Həmin penalti anıdır və Coşqun Diniyev zərbə vurmağa hazırlaşır. Kərim Diniyev isə yanındadır və ona nə isə işarə bildirir. Səncə nə deyib ki? Bax, mən bir dənə penaltini təqdim olsun. Burada sözsüz ki, qarşı tərəfdə müxtəlif söhbətlər gəzəcəkdir. Bunu gizlətməyək ki, istər-istəməz bu penaltidən sonra aydındır, cəmi Tomasa. Burada Kərim Diniyev məncə böyük qardaşdır, yaxınlaşır və başı ilə işarə verir. Baxın, başı ilə işarə verir. Məncə orada, mənə elə gəlir ki, orada deyirdi ki, heç olmasa sən vurma, başqası vursun. Nəyə görə? Qol olacağına görə yox. Məncə, o, təbii ki, özünə sığışdırmazdı ki, və yaxud qol olmasa, qol olmasaydı, məncə söz-söhbətlər ola bilərdi və yaxud arzulamdı. Mən versəm isə belədir, yəni bu da ola bilər ki, Kərim orada qardaşına yaxınlaşır ki, utanmırsan, atan və qardaşın oynadığı komandaya qol vurmağa çalışır. Gel başqa komanda, özə Coşqun nə qədər penalti vurmuyor, baxı. Deyə bilərdik, hər bizi gördün, qardaşını atoğu gördün, bizə vurmaq istəyirsən. Məncə, Şahin müəllimi də tanıyırıq, çox mədəni bir insandır. Mən inanıram ki, övladları da o tərzdə birilərdilər. Xüsusən onların o söhbət məqamına dəfələrlə baxmışam, böyücəsində gəlir və başına işarə edir ki, bu qədər komandada oyuncu var, sən niyə yaxınlaşdın? Buyurun, tarim. Gözəl bir məqamdır, həqiqi mənədə və Şahin Diniyev də öz oyundan sonraki fikirlərini bildirib, Coşqunla bağlı.
Soşunu 10 yaşından biz tanıyırıq. Çox istedadlı bir futbolçudur və Kərim də bizdə Neftçidə çalışdığımız dönemdə heyətimizdə olub. Çox tərbiyəli uşaqlardır və ümumiyyətlə Coşun da evin kiçiyidir. Təbiidir ki, Kərimin də ona belə deyim, bir böyük qardaş kimi söz demək haqqı var. Amma Coşunun xüsusi qoldan sonra sevinməməsini yəni, ekranda gördük. Şahin mənim oyundan sonra zarafat edib, mən də buradan bir zarafat edeyim. Birincisi, təbii ki, dünya praktikasında çox nadir hallarda iki qardaş futbolçu olub. İkizlər də olur, amma atası baş məhci və bir komandada iki oğul yaxşı boyuna hakim Diniyev təyin olunmamışdı və Şahin Diniyev coşunu əgər evə buraxmırdısa, 2-11 əgər Diniyev, o birisi Diniyevin qapısına, Şahin Diniyevin qapısına belə deyim, 11 metrəli təyin etsəydi, onda o Diniyev ümumiyyətlə Bakıdan köçürülməli idi. Bu da bir zarafatdır, uğurlar olsun və ən önəmli məqamda o qədər azarkeş qarşısında Qurban Qurbanov da bildirib ki, Kəpəz doğru yoldadır və hətta bugün qruplarda da belə Avroliqada da oynaya bilər. İnanırıq ki, orada çox təcrübəli insanlar cəmləşib Şahin Diniyevlə yanaşı, Mehman və qardaşı Füzuli Allahverdiyev, Şahin Diniyevin köməkçisidir, Xalil Mərdanov. Onlar böyük futbolu görən insanlardır və iddialı insanlardır. Bir məqamı canlı yayımla bağlı fikrimi bildirmək istəyirəm. Bu oyun canlı yayımda mənim fikrimcə göstərilsəydi daha yaxşı olardı və Gəncənin Müşahidə Şurasının üzvlərindən biri də AFBA Mətbuatla Əlaqələr Departamentinin rəhbəri Mikail Nərmanoğludur. Amma reportajlarda biz baxdıq ki, kanal, teleyayıma cavabdeh olan kanal Peşkar Futbol Ligasını günahlandırır bu məsələdə. Mən xahiş edərdim ki, ekranda bir-birinizi günahlandırmayan, həmin oyunda, böyük oyunda Elxan Məmmədov ayağı-ayağın üstündə necə oyuna baxırdısa, Ramin Musayevlə və həmin kanalın nümayəndələri ilə əyləşin, azarkeşi sizin bir-birinizlə arazda olan münasibət maraqlandırmır. Azarkeş futbola baxmaq istəyir və ekranda bir-birinizə qarşı bu iradları bildirməyin. Azarkeşə oyunu göstərin. Amma Tahir müəllim, çox obyektiv, buyurun. Çox özür istəyirəm. Yəni, dedikləriniz haqlıdır, amma belə deyək də, bu gün üçün bizim güzəşt edə biləcəyimiz vaxtdır. Yəni, mən razıyam sizdən. Yəni, Qarabağ Kəpəz oyunu, 20 min stadionda azarkeşin olduğu oyun göstərilməlidir. Amma bu qısa müddət ərzində məncə bu dəqiqə qınamamalıyıq onları. Mənim şəxsi fikrimdir. Niyə? Yəni, yeni yaranıb və yeni yarandıqları vaxtında maksimum səviyyədə bu işi görürlər. Yəni, amma biz, qarşıda indi oktyabrda deyilənə görə BC Sport açılmalıdır, yayım edən kanal. İnşallah 6 aydan sonra bu məqam yaşansa, biz mənə görə iradlarımızı bildirsək, daha haqlı tərəf olarıq, yəni düzgün göstərək. Amma bugün üçün məncə bəzi şeyləri nəzərə almalıyıq, günahlandırmağa dəyməz. Amma biz buradan qınamırıq onları. Onlar bir-birini qınayırlar. O baxımdan biz məsləhət görürük ki, xahiş edirik, ekran qarşısında, şəhərlərdə, bir-birinizə qarşı ittihamlar səsləndirməyin, əyləşin bir yerdə və bu işə cavabdehsiz. Bəli, kanal yeni yaranır və müəyyən məsələlər var ortada. Çəkişlərlə bağlı, canlı yayımla siz bunu daha yaxşı bilirsiniz, bu işin peşkərlərisiniz, PTS satışmamazlığı var, Türkiyədən aparatora gəlib, bunların hamısını başa düşürük. Amma bir-birizə qarşı ittihamlar səsləndirməyin. Sona razıyım, kəllər razıyım. Bunu biz sizə tövsiyə edirik. Sənam, mən azarkeşlərlə bağlı bir iradım var. Yəni, Kəpəzin ev oyununda, yəni protokola baxırıq AFFA-nın oyununa, hər oyundan oyuna azarkeşlərin sayı həndə silsilə kimi artır. 10 min, 12 min, 17 min, 20 min olur. Yəni, mən bilən, Gəncədə bilet satışı təşkil olmur, düzdürmü? Bilet satışı təşkil olmayanda da, tanım mən, belədirmi bu? Gözə yarı deyəsən. AFFA nümayəndəsi gözə yarı hesablayır. Şimdi AFFA nümayəndəsi AFFA-nın işdir, düzdürmü? Məndə haradasa belə bir, bunu bir versiya kimi səsləndirirəm. Məndə belə bir, mən düşünürəm ki, bu dəqiq olmaya da bunlar, amma məncə, mən yanılmam fikrimdə. Burada azarkeş sayının sürünü şəkildə şişirdilir və bunda Kəpəzin Müşahidə Şurasının üzvü, eyni zamanda AFFA Mətbuat və İctimaiyyət Əlaqələr Departamenti rəhbəri Mikan Nərmanoğlunun da əli var. Çünki o da AFFA-nın işçidir. Kəpəzlə Müşahidə Şurası var və AFFA-ya göndərilib. Yəni, bununla Mikan müəllim, Mikan Nərmanoğlu sanki, belə deyək, Kəpəzə bir xidmət göstərmiş olur ki, görürsünüzmü? Hər dəfə, hər oyundan sonra saatlər yazılır ki, Kəpəzin ev oyununda rekord. Nəm belə, hay belə, Kəpəz belə. Yəni,
Çünki baxırsan ki oyunlara da xeyli tribunu orada boşdur. Ümumiyyətlə stadion tutumu nə qədər tanıyan? Yox, ümumiyyətlə 24-25 min olur. Keçmiş Sovet dövründə maksimum 25 min. 25 minsə orada bir baxıram belə gözləyər 15 mini keçmir. Elə bayraq bir 2 min adamı yerini tutur. Onu deyirəm də, yəni necə olur ki 25 minli stadionda o qədər boş yerlər var və 20 min protokola tamaşaçı yazılır. Məncə gözləyəri yazırlar. Yəni sənə razıyam. Buna kəpəzin də ehtiyacı yoxdur buna. Yəni durum deyim ki, yəni çox yazılsa nə olacaq? Xəzər Lənkəranı üstələdin, hə. 12 min orada var idi. Məndə oldu 15 min 20 tək olsun. Amma 90 dəqiqənin yəni bizdə süjetini yığırıq və 90-cı dəqiqədə də arxa boşdur. Yəni böyük ölçüdə bu tərəf dolu ola bilər. Yaxşı olsun 12 min, 13 min. Ümumiyyətlə stadionun maksimum tutumu nəzərə alıb qarşıdakı oyunlarda yəni o sayı keçməsinlər yazanda. Ya 25-dirsə 27 yazmasınlar ola. Hələ 25 bu gedişlə yazılacaq yəni. Bəli, bu oyunda da epizodlar var idi. Xüsusən, yəni sizə təqdim eləməliyik bu epizodları. 3 epizod diqqətimizi çəkdi. Xüsusən, yəqin ki, sizdə yəni müzakirəyə səbəb oldu. Xüsusən, Kəpəz azarkeşlərində penalti epizodları və bir məqamda var idi ki, biz onları da monitor önündə şərh eləyəcəyik qısa müddət sonra. Növbə çatdı digər oyundakı epizodlara. Kəpəz Qarabağ qarşılaşmasında da epizodlar var idi və biz onları seçdik. Sözsüz ki, bütün azarkeşlərin də diqqət mərkəzində olan 2 epizod, yəni xüsusi diqqət tələb edən epizod var idi. Bunlar penaltilər idi və bundan başqa da bir epizodumuz var və ardıcıl olaraq başlayırıq. İlk epizoddan penalti epizodu idi və Qarabağın hücumu zamanı Pupon cərimə meydançasına daxil olur. Şəhriyar Əliyevin müdaxiləsindən sonra yerə yıxılır və baş hakim penalti təyin edir. Haqlıdırmı hakim? Burada ilk növbədə 11 göstərilmədən öncə bir məqama xüsusi diqqət yetirmək istəyirəm. Burada Pupon nə edə bilər? Yəni, qol epizodu deyil. Bəli. Zərmə meydançasının küncə doğru bir yeridir, amma Pupon təcrübəli bir futbolçudur. Maksimum halda alladıb asma eləyə bilər, o da çətin görünür. Və bu epizodun davamı olaraq fikir verirsinizmi? 11-i baş hakim yox, Kəpəzin müdafiəçisi özünə qazandırır və bu epizodda da təbiidir ki, davamı olaraq baxmayaraq ki, bir daha təkrara baxaq, fikir verirsinizmi? Yəni, bu epizodda bir mənalı olaraq Kəpəzin oyuncusu rəqibi arxadan itəliyir və Pupon da qeyd etdiyim kimi təcrübəli futbolçudur, dərhal bu epizoddan istifadə edir. O da hücumçunun ağlıdır və bu epizodda təbiidir ki, 11-i öz komandası üçün qazandırır və bu epizodun davamında Kəpəzin futbolçuları baş hakimə etirazını bildirirlər. Məncə etiraza da yer yoxdur. Bir daha vurguladığım kimi bu epizod açıq bir epizoddur və ehtiyac olmadığı halda Şəhriyar Əliyev öz qapısına 11 qazandırır. İkinci epizodumuz da var, digər epizodda, yəni bu oyunla bağlı. Yenə də penalti epizodudur xüsusilə. Burada da yəni fikirlər necədir? Məncə burada böyük şübhələr yoxdur. Yəni yenə də Şəhriyar Əliyevdir. Burada ikinci dəfə də yəni müdaxiləsindən sonra penalti olur. Bu epizodun təkrarı var. Bəli. Fikir verirsinizmi? Yəni, top getdi artıq. Müdafiəçi yenə də eyni müdafiəçidir. Epizoda gedişir və topu Qarabağın hücumçusu, futbolçusu daha doğrusu Elvin Məmmədov önünə atdığı anda burada Şəhriyar bir daha sürüşmə fəndinin vaxtında topa gedişdiyinə görə birbaşa rəqib edir və hər hansı bir burada Yəni, penalti haqlı idi, yəni demək istəyirsiniz. Bir mənalı haqlı idi və belə bir epizodlarda Kəpəzin müdafiəçiləri ehtiyatlı olmalıdırlar və ümumiyyətlə, bu məqamda da mən oyunun baş hakimi Elvini təbrik etmək istəyirəm, amma bu tipli epizodlarda biraz da qətiyyətli olmalıdır və dərhal da 11-i göstərməklə yanaşı imkan verir ki, futbolçular ona etirazını bildirsin. Fikir verirsinizmi? Bu epizodlarda yəni buna yol verməməlidir. Üçüncü, bu epizodda fikir sizdə, yəni hakimin qərarı necə olmalıydı? Tarih bəy, sizin fikirlərinizi bilmək istərdim. Yəni, normal bir, burada yəni, qeyd edim ki, cərimə zərbəsi əks tərəfə təyin olunur. Sözsüz ki, yəni, heç bir vərəqə, yəni vərəqə göstərməməklə haqlı addım atdı mı baş hakim? Bununla epizodun davamına baxaq və bu epizodda tam qaydalar çərçivəsində
qapçı topu tutur və bu epizodda da hər hansı bir ümumiyyətlə qayda pozuntusu demək olmaz ki, burada qayda pozuntusu var. Amma baş hakimin bu epizodda mən qərarını dəstəkləyirəm, çünki fikir verirsinizmi? Yəni səhvləmirəmsə Bəxtiyardır. Bəxtiyar imkan verməli idi ki, qapçı topu tutandan sonra rahat yəni yerə yıxılsın, amma özünü qorudu. Burada Bəxtiyar da mən günahlandırmıram, amma hakim bu epizodda belə deyim, özünü sığortalayaraq bu tipli epizodlarda təbiidir ki, əks tərəfə cərimə zərbəsinin verilməsi doğru qərardır. Və beləcə epizodlar yekunlaşdı. Təşəkkür edirəm yəni şərhlərinizə görə Tahir bəy. Biz keçək digər oyuna. Digər oyunda da yəni maraqlı epizodlar var, amma biz İlk öncə oyunda yaşananları, yəni həmin sujeti sizə təqdim edək, sonra qısa zamandan sonra yenidən burada həmin epizodları sizlərə təqdim edəcək. Başa başlayır, hər iki komandaya uğurlar arzulayırıq. Cəhdi, Kökveskiri topu alırlar, Tarlan Xayalov ilk zərbə cəhdi qapıya, Melomaya. Georginin köməklə təcrübəsi çatdı, vəziyyətdən çıxdı indir və hücum da alına bilər. Nizam Əcəb əla keçir Cemil Cəfər Quliyevi qarşısında heç kim yoxdur. Zərbəsi və hesab açılır. 16-cı dəqiqədə Nizami Hacıyev əla qola imza atır. Fərdi ustalığını işə saldı Nizam Hacıyev. Diqqət edirək, həmin bu hərəkəti bir hərəkətdə Emin Cəfər Quliyevi işsiz qoydu. Nizami 3 nəfərin əhatəsində təzyiq altında zərgər dəyiliyi topu güncə göndərir. Qapı dirəkdə burada köməyinə gəldi Nizaminin və Inter 16-cı dəqiqədə azalında hesabda irəlidədir. Çox gözəl hərəkət Nizam Hacıyevdən. Avropa səviyyəli bir gol. Kökveskiridən ora, Abbas Hüseynov sol ayaqla cəmiyyəndəcəsində, Nizami Hacıyevin top ayağının altından keçdi. Diego xəstəyini götürmə versə, vermir zərbəsi təhlükə alanında var. Və ikinci isə İnqilab Məmmədovun start fitiyilə başlayır. Stop Inter-dədir. Bahçıları atırdı, Qırtımov bir topla cəmiyyəndəcə ötürmə. Diego'nun üçüncü zərbə cəhdi bu maçda, Mamaşko yerindədir. Zirə Ravana qəbul edir. İndi Inter hücumu, iki Qırtımov tək bətək alıb qapçı ilə. Hara vurdu ilkin? Luis solda Ələkbərov. Ələkbərov sol ayaqla yaxşı zərbələri var. Cəhd edəcəkmi? Bu dəfə uzaqdan zərbə təhlükəli idi. İlqar Ələkbərov. Azalın hücumu davam elədi. İlqar Ələkbərovun əlini qaldırdı. Hansısa yəqin keyf tapşırığıdır. Hamaşqı çıxışda inamlı, amma top Nizami Hacıyevə çatır. Burada Rahil Məlikov topu xəttdən çıxardı. Qət etirək, Nizami Hacıyev dumura yaxın idi. Top düz onun üstündə gəldi, çatdı. Bu da maraqlıdır. Yəni, əslində azalı futbolçulardan kimsə Nizami Hacıyevin yanında dayanmalı idi ikinci topa. Bu da həmin an. İnqilab Məmmədov azal Inter görüşünü bitirən final fitini səsləndirdi. Bəli, maçdan görüntüləri izlədik. Azal Inter qarşılaşması. Bu oyunda da Inter qalib gəldi və mövqeyini yetərə qədər yaxşılaşdırdı. Ceyhun Rızayevdən başlayaq. Ceyhun, Azalın durumu ortadadır. Hər nə qədər mübarizə aparsalar da, yəni sənin hər dəfə verilişdə dediyin məqamlar, yəni axır əvvəl gəlib özünü göstərir. Sıxıntılar, mən düşünürəm ki, yəni hər futbolçular da haradasa, yəni oyunun hansı epizodunda ola bilməz ki, insan o problemlərini, o sıxıntılarını yəni tamamilə kənara atsın. Xüsusən yəni o səviyyə gəlib çıxa bilmir. Bu oyunda özünü göstərdi, komanda mübarizə apardı, vuruşdu, amma yekunda yenə nəticə Azalın əleyhinədir və Inter qalib tərəfdir. Interdən başlamaq istəyirəm. Inter Kaxaber Çıxadadzənin bir neçə ildə Interdə yaratdığı o oyun üslubuna sadiqdir. Niki Zarsovanadze Kaxaber Çıxadadzənin köməkçisi olub. Inter həmin futbolçuları oynayır. Interin heyəti də əslində çox yaxşı heyəti var, normal heyəti var, oynayan futbolçulardır. Arxada Gürcü Xizyanaşvili arxadan komandanı idarə edir. Ortada Nika Kvekvesveli və çox çətin addı tələfsi. Kvekveskiri. Və Mir Hüseyin Sevdov ortadan oyunu aparlar. Cinahlar fəaldır. Nizami Hacıyev həqiqətən də çox səviyyəli bir qol vurdu. Yəni Inter-Babat komanda sadəcə futbolçular öyrəşmişdər əvvəllər 150-200 min almağa. İndi isə alırlar deyək ki 4-5 min. O civardadır maaş. Yəni bu Inter Avroliqaya oynayacaq sona qədər. Yəni çempion ola bilməz bu komanda, amma 3-cü, 4-cü yerə tam iddia edən bir komandadır. İstəyənlərinə çata bilərlər. Azal haqqında isə yəni komandada hiss olunur ki, məşqçilər korpusu çox çalışır bu komandada. Yəni Tərlan Əhmədovun böyük əziyyəti var. Mən bir neçə dəfə demişəm, yenə deməliyəm. Heyf ki, ötən il o Ərsiyə gətirdiyi komanda, o komandaya 3-4 yaxşı yerli və
əcnəbi futbolçu transfer edilsəydi, bugün Azal liderlər qrupunda yer alardı, inanırım sizə. 3-cü, 4-cü yer oynayardı Azal. Çox yox, 3-4 normal futbolçu, 100-120 minlik futbolçu transfer edilsəydi. Əvəzində isə komandaya çox ciddi, cüzü bir pul ayrılıb. Yəni komandanın prezidenti Zaur Axundov 100-120 min pul ayrıb komandaya. Bəlkə gedib Milanda bir həftə shopping edib o 100 mini xərcləyir. Yəni düzgün deyil. Yəni komanda futbolçulara qarşı sayğısızlıqdır. Futbola qarşı sayğısızlıqdır. Yəni belə olmamalıdır. Yəni komanda yəqin ki, artıq transfer pəncərəsi bağlanıb. Qışda bu komandaya mütləq normal büdcə ayrılmalıdır ki, komanda da istənilənini versin. Bu qədər. Neftçidə də olub prosesiz ki, həmişə olmurdu. Yəni bir ay, 2 ay gecikmələr olurdu. Yəni bu biz bilirdik. Bəlkə də olmayıb indi başqa deyərsən, amma biz bilirdik ki, Neftçidə də o, xüsusən son zamanlarda o vaxtlar deyəsən siz artıq klubu tərk eləmişdiniz. Amma sizin mənim üçün bir futbolçu düşüncəsi baxımından siz də rəhbər olmusunuz. Yəni hər halda yəqin ki, çətin olar oyunçunu, maaş almayan bir oyunçunu, əmək haqqısı gecikən və yaxud mükafatı gecikən oyunçunu meydana çıxartmaq. Yəni bu baxımdan bu nə qədər təsir edir Azalın oyununa? Ümumiyyətlə Azaldan nə zamansa düzəlmək şansı varmı, motivasiya vermək olarmı, çıxış yolu nədədir? Bir də əlavə təbii ki, oyun barədə. Dediz, yadıma saldım, Neftçidən çıxmamışdan öncə bir 4-5 ay şəxsin özüm maaş almadım. Yəni, ümumiyyətlə, bütün klublarda bu proseslər gedir, dünyada krizis var. Bu, ola bilər, bu tək Azərbaycana xas deyil. Mənim yadıma gəlir, Hakan Şükür, Qalatasarayda həmin ildə çempion oldular. Səhv etmirəmsə, öz vəsaitindən hətta 400-500 min futbolçulara maaş verdi və kapitan kimi dedi, gəlin arxamıza. Yəni, pul önəmlidir futbolda, amma çox mühüm deyil. Pul önəmli olsaydı, bizim klublar bir qədər əvvəl qeyd etdiyim kimi artıq 2004-cü ildən Avroliqanın qrupunda olardılar. Yəni, pul önəmlidir, amma mühüm məsələ deyil. Bir qədər əvvəl suala cavab verməmişdən öncə Ceyhun bəy bildirdi sponsorlarla bağlı durumu. Azarkeşlərimiz də bilsin, Azərbaycanda hal-hazırda 1-2 sponsoru çıxmaq şərti ilə heç kim sinəsinə döyməsin ki, biz klub saxlayıq. Azərbaycanda bu dövlətin strategiyasıdır, tək futbolla bağlı deyil, ümumi idmanla bağlıdır və pulu verən Azal şirkətidir. Və Azal şirkəti də dövlətə bağlı olan bir qurumdur. Eyni şey Beynəlxalq Bankı aiddir, Sokara aiddir və s. Bu dövlətin birbaşa strategiyasıdır və 20 il bundan öncə Vidadi Əhmədovlar Turana öz ciblərinin pulu ilə baxırdılar. İndi o durum deyil. Heç kim sinəsinə döyə bilməz ki, biz klub saxlayırıq. Bu dövlətin qayğısıdır. Və bundan da maksimum belə deyim, istifadə etmək lazımdır. Təlan Əhmədovla biz bir yerdə Neftçidə çalışmışıq. Çox bacarıqlı məşqçidir, işini sevən məşqçidir. Səbir diləyirəm və Azal o vaxt Azal olacaq ki, Gəncəni azarkeşləri misal gətirdik. Azalın Bakıda nə işi var? Bakı çempionatı kimə lazımdır? Bugün olmasın 20, amma bir 10 min azarkeş var idi mi orada? Azal məyər Mingəçevir komandasına sponsorluq eləyə bilməzmi? Ona görə mən vurğuladım ki, AFFA-nın ideoloqları ümumi futbol strategiyasını yox, bu tipli məsələləri həll eləmək üçün gündəmə gətirilməlidirlər. Mənasız, belə deyim, klublara, olmayan klublara idman direktorları yox. Ona görə Rəvandı, Azaldı, digər klublardır ki, Bakıda indi zirə də buradadır. Bakıda yerləşirlər və Gəncə artıq 2-3 tura hansı səviyyə qalxıb göz qabağındadır. Mingəçevirdə də hər zaman futbol olub. Ən azından bir şəxsən, belə deyim, ixtiyar sahibi olsaydım, Azalı günü sabah götürdərdim Mingəçevirə. Yəni bu düzü cəhd elədilər, belə görünür ki, elə o klubların istər sahibləri, istərsə də orada çalışanlar üçün də Bakı daha sərfəlidir, daha uzağa getməmək üçün. Amma vaxtı ikən yəni, əksər klublarımız bölgələrdə var idi və bunun da xeyrini yetəri qədər görmüşdülər. Yəni, istər bölgədə olduğu zaman bugün yəni, Gəncədə əgər hər nə qədər yəni, yuxarı yazılsa da, heç olmasa bir 12-13 min azarkeş gəlir. 12-13 min azarkeş gəlir və normal şərait olandan sonra bunun sayı mütləq artacaq və Gəncədə bunun xeyrini görəcək. Biz də bunu arzuluyuruq. Tahir müəllim, bu oyunda da yetər qədər çoxlu episodlar var və istəyərdik ki, biz bu oyundan da həmin kadrları, episodları sizə təqdim edək və onlar barədə, episodlar barədə şərhlərimizi bildirək.
Növbə çatdı Azal Inter oyunundakı epizodlara. Bu maçda da maraqlı məqamlar var, müzakirələrə səbəb olan epizodlar var və biz vaxt itirmədən həmin epizodlara keçid alırıq. Görək həmin hansı epizodlar yaşanıb və ilk epizodumuz burada yan xətt hakiminin də, yəni sözsüz ki, dəstəyi ilə yan xətt hakimi daha doğrusu ofsayd qaldırır, amma məncə yanlış idi. Baxaq görək Tahir Süleymanovun fikri necə olmalıdır. Təbiidir, yanlış idi. Epizodu saxladıq və son belə deyim, müdafiəçi ilə xətti çəkək və əgər azar keçdi, tamaşa çağırmasında düz olsun, fikir verin. Yəni, bu epizodda təbiidir ki, hər hansı bir oyundan kənar vəziyyətdən söhbət gedə bilməz. Ümumiyyətlə, köməkçi hakimin mövqeyi doğru deyil və top da İlkin Qırtımov idi, səhv eləməmsə, İlkin Qırtımova ötürülüb və İlkin Qırtımov da hücuma keçir. Və belə bir epizodda təbiidir ki, baş hakim bu epizodu görə bilməzdi. Burada tam məsuliyyət köməkçinin üzərinə düşür və epizod səhvdir. Tahir müəllim, üzr istəyirəm, mən də daxil edim. Məncə də, yəni, böyük ehtimaldır ki, buna görə ofsayd qaldırdı. Bu oyunçu, yəni ötürmə zamanı Qırtımova yox, ötürmənin səhətlənirsə Nizami Hacıyevdir. Yəni həmin oyunçu hakimin hakimliyin qaydası var və yeni qaydalar, yəni bu ilin, keçən ilin qaydaları deyil, son illərin ümumiyyətlə qaydaları odur ki, köməkçi hakim gözləməlidir və oyundan kənar vəziyyət əgər 90-cı illərdə, ondan öncəki illərdə top ötürülən zaman qeydə alınırdısa, indi top qəbul olunan zaman qeydə alınır. Ona görə pasivdə olan futbolçunu ayırt etməyi köməkçi hakim bacarmalıdır və bunun da davamını gətirsək, yəni bunun davamını indi izləyəcəyik, bunun sizə davamını gətirsək, görərik ki, yəni burada tam şəkildə indi davamında bir daha, yəni bu episod görsənəcək açıq aşkar, yəni burada da qeyd etdiyimiz kimi bunun sübutu olaraq hər hansı bir Interin digər futbolçuları yox, söhbət bir qədər əvvəl qeyd etdiyimiz İlkin Qırtımovdan gedir və o da hücuma qoşulur və buradan da hətta İlkin Qırtımov, təbiidir ki, məşqçilər bundan öncə epizodları biz dəyərləndirdik, futbolçulara bildirirlər, amma bunu biz ekran qarşısında yerləşən tamaşaçılara deməyimizlə Azərbaycan futbolunun ən böyük problemlərindən biri futbolçuların taktiki baxımdan bir qədər Avropadan geri qalmasıdır. Burada hətta nəinki Qırtımov epizodu kəsib birbaşa təkbətək də gedə bilər. İnternin hücumudur burada. Bu taktiki epizoddur. Bu taktiki, bir daha vurladığım kimi, ümumiyyətlə Inter Svanadzenin rəhbəri ilə çox yaxşı komanda. Belə deyim, komanda qurub və bu epizodda görək Famenka nə etmək istəyir. Və bu epizodda fikir verirsinizmi? Burada saxlayaq. Famenka nə eləmək istəyir? Təbiidir ki, ilk növbədə Famenka əziyyət çəkib Interin futbolçu səfərinin həmsəl Abbasdır. Abbas da bu oyunu çox yaxşı səviyyədə elədi və çıxır bir ötürüşlə legioner futbolçusan. Komanda yoldaşı var, ver, təcrübəli futbolçusan, ver. Amma bura girməklə sən nə qazanırsan? Əksinə işini çətinləşdirir, çünki müdafiəçi gəlir, Azalın müdafiəçi. Bunun davamını belə deyim, gətirək və görək Famenka nə edir burada. Bir də saxlayaq bir epizodu və bunun üzərində bir daha fikrimizi bildirək. Burada da yenə də Famenka doğru bir səhv eləmədi, sol tərəfə topu ötürmədi və burada da heç olmasa bura ötürə bilərdi. Razıyam sizdən. Və legioner futbolçusan, Interin heyətində də gənc yerli futbolçular çıxış edir. Bir daha vurladığım kimi məşqçilər oyun öncəsi analizlərdə, oyundan sonra həftə ərzində bütün bu epizodları futbolçulara bildirirlər, deyirlər. Sadəcə bizim istəyimiz budur ki, azarkeşlərimiz də, tamaşaçılarımız da bunları görsünlər və bir daha onlara da aidin olsun və hətta futbolçular özləri də özlərinə baxsınlar. Digər bir epizodumuz var burada. Abbas da səhv edilməlisə, yəni cərimə meydançası ötürmə edir və daha bir taktiki dediyiniz kimi, yəni legioner futbolçunun
ötürmə etməməsi və belə də hücumu epizodu davam etdirək və burada saxlayaq. Əvvəl qeyd etdiyim kimi Abbas bu oyunu çox yaxşı səviyyədə keçirdi və perspektivin göstərdi sol tərəfdə oynamaqla və çox doğru qərar qəbul edərək topu ötürür bu mövqeyə. Amma burada Interin legioneri futbolçu nə edir? Birbaşa qapıya zərbə vurmaq əvəzinə topu saxlayır. Avtomatik gecikir, oyunçular özünü yetirir. Azalın futbolçuları da bu epizodda dərhal onun başını kəstirirlər və bu epizodda da o hər hansı bir addım ata bilməzdi və bu epizodu da bir daha legionerlər Azərbaycana gəlirlərsə onlar buna uyğun da futbol oynamalıdırlar. Sonuncu epizodumuzdur, səhv etmirəmsə, Azal Inter oyununda və bu epizodda nələr yaşanır, izləyək. Gözəl bir epizoddur və Azərkeşlərimiz burada sadəcə izah edeyim epizodun durumunu, sonra Tahir müəllim fikrini bildirər. Hamı hesab edir ki, həmçinin, yəni hakim də sanki top meydandan çıxıb, amma top meydandır. Təkrarı varsa təkrarı gəlsin. Təkrarı indi təqdim olunmalıdır, bəli. Rahil Məlikovun mübarizəsidir, bəli. Fikir verin, Rahil Məlikov tam qaydalar çərçivəsində topu alır. Epizodu odur, topu alır və top qapı xəttindən çıxmaq istəyir belə, çıxmır və Rahil Məlikov bu epizodda baş hakimindən bir siqnal gözləyir. Ki, baş hakim burada nə deyəcək? Yəni, söhbət baş hakimindən gedir. Baş hakimiz isə bu epizodda, epizodun davamını gətirək, başın salı başağı gedir, düzdür. Epizoda bir qədər baxır, amma bu tipli epizodlarda, bir daha vurladığım kimi, bu tipli epizodlarda baş hakim öz resti ilə, öz hərəkəti ilə Rahil Məlikova bildirməlidir ki, oynamaq olar və yaxud da qapı xəttindən topu göstərməlidir. Bu metodiki səhvdərdir, amma bu epizodları biz göstərməklə hakimləri tənqid yox, gənc hakimlərə şans verilib. Ümumiyyətlə, bu oyunda elə bir epizod olmadı ki, komandalar bir-birinə hörmətlə yanaşırdı və inqilab öz köməkçiləri ilə birgə özünü göstərməlidir, oyunla yaşamalıdır və jestlərinə də, digər məsələlərinə də fikir verməlidir ki, futbolçu gözləməməlidir ki, hakim, mən bunu nə edim? Burada sadəcə bir hakim diqqətsizliyi, yəni əsas mövzudur. Hakim sona qədər epizodu ta ki, yəni əgər qapı xəttindən çıxırsa, qapıdan zərbə başlanana qədər nəzarətdə saxlamalı idi. Hakim isə üzünü döndərib çıxıb gedir. Bu da yəni, çox maraqlı bir epizoda səbəb olur. Ümumiyyətlə, hakim birinci saniyədən son fitnə qədər tam şəkildə fikri oyunda olmalıdır və topu da nəzarətdən buraxmamalıdır. Təşəkkürlər edirəm sizə, Tahir müəllim. Bu, sonuncu epizod idi bu maçda. Biz də ümid edirik ki, düzdür, doğrudur. Bugün biraz fərqli tərzdə təqdim eləməyə çalışdıq. İnşallah bundan sonra davamlı olacaq və daha başqa yeniliklərlə də sizin görüşünüzə gəlməyə çalışacağıq. Həm sizə, Tahir müəllim, minnətdarlığımı bildirəm. Eləcə də Ceyhun Rızayevə, maraqlı şərhlərə görə, dəyərli fikirlərə görə. Bu günlük, bu həftəlik isə bu qədər. Sağ olun, salamat qalın, çalışın, futbolsuz qalmayın.